Hüquqşünaslar arasında belə bir ifadə var. Qatildən də daha qorxulu cinayətkar dələduzdur. İnsanın etibarını oğurlayıb onu aldadan, başını bəlalara salan biri onu mənəvi cəhətdən öldürür. Əlbəttə bu ifadədə biraz mübaliğə olsa da, həqiqətdən bir o qədər də uzaq deyil. Qadınların cəza çəkmə müəssisəsində olarkən bunun şahidi də olduq. Beləliklə də bir verilişimizi bütünlüklə dələduzluq fəaliyyətinə görə cəza çəkən qadınlara həsr etmək qərarına gəldik. Bura düşəndən sonra mən etiraf edirəm ki, günahkarım. Əgər mən qeyri-qanuni yolla kimsə məni tapmışdısa, mənə sənət vermişsə, gələ mən götürməyəydim. Biləydim ki, bunun axırı buradır. Çox darıxıram, çox. Belə darıxıram. Belə səhv eləmişəm, elə böyük səhv eləmişəm, qurban olmuşsa. Çox böyük səhvə yol vermişəm. Bundan sonra acından ölsəm də bir manat kimdənsə borcam var. Yəni gün yanlar oldu, istər məhkəmə proseslərində, istər istintaq altında olanda, dəfələrlə üzümə vuran oldu. Hər dəfə o söz deyiləndə, bir dənə diləyim ölüm idi ki, ölüydim, mən bu sözləri eşitməyəydim ki, belə bir ananın belə bir övladı. Hər adama da açıb xanım, hər şey demək olmur ki, yəni necəsə, bu oldu. Biri inanır, beşi inanmır, deyirlər ki, yox, o eləməsə gəlib. Bəli, eləmişəm, demirəm, eləməmişəm. Ən azından o pul gətirib mənim evimə, qapım döyülüb, əlimə veriləndə mən onu almaya bilərdim. Nə gizlədim ki, müsahibim olan hər qadının həyat hekayəsi istər-istəməz məndə təəssüf yaradır, hətta göz yaşlarıma belə səbəb olurdu. Lakin çəkilişlər bitər-bitməz mənə məsləhət etdilər. Bu qadınlara çox da inanma. Unutma ki, onlar məhz kimi isə aldatdıqları üçün müəssisəyə düşüblər. Sən də aldananlardan olma. Belə olan halda verilişi peşəkar ekspertlər olmadan hazırlamağın mənasız və yayındırıcı olduğunu başa düşdüm. Ona görə də tez-tez belə insanlarla ünsiyyətdə olmaq imkanı olan hüquqşünas, psixoloq və telejurnalist köməyindən yararlanmağa qərar verdim. Bu insanlar məndən inciməsinlər. Bu bütün dələduzluq maddəsi ilə hal-hazırda cəza çəkmə müəssisəsində yatan insanlara şamil deyil. Amma əksəriyyəti qabiliyyət yox. Onlarda fitri istedaddır bu. O insanlar elə danışırlar ki, hər kəs onun qarşısındakı insan ona inanmaya bilməz. Hətta həmin insan ona loru dillə deyəcəm, yazığı gəlir, acıyır ona. İnanır, onu vəziyyətdən çıxartmaq istəyir. Bu insanlarda bir növ yox, fitri istedad var ki, inandırmaq, güvəndirmək. Sən mənə inanmalısın, güvənməlisən buna görə, bu şeyə görə. Bu cür insanlar aldadılır da, bəncə aldadılır ki. Dələduzlar, onların xüsusi psixoloji oyunları, trükları belə deyək də, tələləri var insanları salmaq üçün. Onlar Erikson hipnozundan istifadə edirlər, bəziləri heç özləri də bilmirlər nədir bu. O NLP, neyrolingvistik proqramlaşdırma, xüsusi bir tələlərlə. Çünki belə götürəndə dələduzların qurbanlarına baxanda görürsünüz, tamamilə ağıllı, savadlı bir insanlar da onun qurbanına çevrilə bilirlər. Özümün aldandığı məqamlarda olub. Və ona görə deyirəm və ona görə də bunu mən yanıq-yana deyirəm və insanları xəbərdar etmək istəyirəm. Çoxdular bunlar, çoxdular. Və mən kateqoriyaları dedim, məsələn, kənd qiyafəsindədir. Kənd adamın xarakteri daşıyır. Daha doğrusu obrazındadır. Kənd adamının obrazındadır. Baxırsan, kənd adamları kimi danışır, saf. Ondan sonra, güya bunun heç nədən xəbəri yoxdur. Güya, məsələn, aydan arı sudan durudur, yazıq. Ondan sonra boynunu bükür. Baxırsan, deyirsən ki, bu adam həyatı boyu fırıldaqçı ola bilməz. Bu adam dələduzluq eləyə bilməz. Mümkün olan bir şey deyil. Hansı qabiliyyətindən? Hansı axı bu xüsusi qabiliyyət tələb edir. Amma yavaş-yavaş ki, sənə müəssər olur ki, bunun iç üzünü açasan, bu adam çönür. Məsəl üçün, 2 dəqiqənin, 3 dəqiqənin içində tam belə başqa bir adama çevrilir, onda deyirsən ki, hə. Müsahiblərimdən adını və üzünü gizlədənlər oldu. Səbəb kimi utandıqlarını söylədilər. Lakin başqa bir versiya da var ki, adətən belə məhbuslar onları tanıyanların sayının artmasından qorxduqları üçün bu cür hərəkət edirlər. Təbii ki, bununla müsahiblərimin də məhz belə düşündüklərini iddia etmək fikrində deyiləm. Burada bizə valla hər kəs ilə rəisimizdən tutmuş, həkimlərimizdən tutmuş. İncə şəkərim ölçüblər, axşam bizə şəkərim düşmüşdü. Hər şey bizə o qədər gözəldir bura, Quranaq, o mənada demirəm, yəni hər kəs bizə gözəl yaxınlaşır, hamısı, bütün xanımlarımız, bütün işçilərimiz, biz hamısına razıyıq.
Ancaq bir dəfə rəis məni qəbul eləmişdi. Deyirdi, bax, bir anlıq müəllimə, nə fikirləşdən burada? Deyirdi, rəis ölümdən başqa heç də darısı olacaq. Heç kəsin tüsünə qalsın, hər şeydən küsmüşəm, heç kəsi görmək istəmirəm. Dələduzluq dedikdə Azərbaycan Respublikasının mövcud olan Cinayət Məcəlləsinin 178-ci maddəsi nəzərdə tutulur. Bu maddə, yəni bir şəxsin əmlakını həmin şəxsin etibarından sui-istifadə edərək, inamını cəlb eləyərək əmlakını və yaxud əmlak hüquqlarını ələ keçirtmək deməkdir. Yəni, dələduzluq, bax, adı da üstündədir, dələduzluq. Yəni, etibara girir, o insanın inamını, güvəncini qazanır. Burada rəfiqələr ola bilər, burada həyat yoldaşı ola bilər, burada kollektivdə münasibət ola bilər. Bu, özgə bir insan olmur. Bu, elə bir insan olur ki, hansısa bir münasibətin sonunda həmin insanın artıq güvənin qazanır və o aldadılan da, yəni zərər çəkmiş və yaxud qurban dediyimiz şəxs həmin insana inanır, nəyəsə güvənir. Dələduzluğun o birisi cinayətlərdən fərqi var. Başqa cinayətlərdə bəzən insan mərdim azarın qurbanı ola bilər, səhvinin qurbanı ola bilər, sonra peşmançılıq çəkə bilər. Amma dələduzluq elə bir maddə baxımı demirəm, hüquqi baxımı demirəm, psixoloji baxımı, elə bir cinayət növüdür ki, onu eləyən insan həmişə mənfur niyyətli bir insan olur. Ola bilsin, eləyib sonra peşman ola bilər. Amma həmin an, eləyən anda onun heç bir bəraiyyəti adəti üzrə olmur. Azərbaycan Telemekanda sosial məsələlərlə bağlı talk show ilk dəfə Aynəs televiziyasında yaranıb və onun da ilk aparıcısı mən olmuşam. Məndən bizdən sonra digər kanallarda da yarandı belə bu səbkili verişlər. Və mən sizə deyim, yəni mənim aparıcılıq etdiyim dönəmdə məndən soruşsalar ki, insanlar ən çox kimin fəaliyyətindən, neqativ fəaliyyətindən, məsələn, kimlərin məsələn, pis hərəkətlərindən ziyan çəkiblər, mən deyərdim ki, dələduzların. Dələduzlar çoxdur bizim ətrafımızda. Çox. Və ən maraqlısı da ondan ibarətdir ki, bu insanları tanımaq çox çətindir. Çəkilişlərimiz cəza çəkmə müəssisəsinin kitabxanasında baş tutmuşdu. Kifayət qədər zəngin fonda malik olan kitabxananın böyük əksəriyyətini oxuduğunu deyən müsahibim Rəhilə Həsənova əvvəlcə məndə təəccüb hissi yaratsa da, sonrakı söhbətlərim zamanı bu hiss ötüb keçdi. Axı Rəhilə xanım universitet müəlliməsi və hətta fakültə dekanı olub. Pedaqoji fəaliyyətə isə Bakı Dövlət Universitetində başlayıb. Psixologiya kafedrasında 1988-ci ildə 7 il müəllimə işləmişəm. Sürətdən mən də baxdım, o universitetdə işləyən xanım, təbii ki, o ziyalı xanımdır. Yəni, görünür, ən azından üz cizgilərindən, o tutduğu mövqeydən. Həmin xanıma mən yenə də sözümü demək istəmirəm. Amma əksər dələduzluq maddəsi ilə bugünkü gün iş kəsilən insanlar, o insanlarda həmən dəqiqəsində, saniyəsində növbətə addımı uydurmaq var. Bu kimi istedad var. Onu da uydurur, onu da gözə alır. Min bir bəhanə uyduracaq. Yetər ki, qarşısındakı insan qoyulan məqsəddən yayınmasın. Çünki bunun məqsədi var. Mən bu insanı aldatmalıyım. Yüksək intellekt nümayiş etdirirlər. Gözəl, bəlağətli danışı qabiliyyəti var. Baxırsan, həzz alırsan, məsəl üçün, xanımda danışığından deyirsən, ilahi, nə gözəl natiq qabiliyyəti var bu insanın. Necə təmiz insandır, necə bu aydın baxışları var, bunun həyata necə baxışları var. Amma bu baxışlar arxasında, bu natiqlik qabiliyyəti arxasında, bu intellektin arxasında məkir dayanır, hilə dayanır. İnsanlara ziyan vermək, insanlara məxsus olanları onların əlindən almaq niyyəti dayanır. Və belə adamları təbii ki, tanımaq çox çətindir. Bakı Dövlət Universitetindən yeni yaranmış özəl universitetə, ABU-ya keçməsi daha artıq pul əldə etmək istəyindən yaranıb. Lakin bu pul təkcə halal yolla əldə etdiyi əmək haqqı olmur. Özəl universitetə bizdən bir müəllimə işləyirdi. O keçdi ora müəllimə, mənə də dedi, mən də ona görə ilə onunla keçdik, orada getdi işlədi. İxtisas kafedrasında dekan işlədi, mən də riyaziyyat informatikada. Sonradan inam olmadı, əvvəllər məsələ, hamı özələ axın var idi, 51 min tələbə var idi orada, 31 fakültə idi. Və biz də işləmişəm, 13 il orada işləmişəm.
Yəni ki, heç bir nöqsanım, heç bir günahım olmayıb mənim orada işləyən müddətdə. Özəl universitet olduğuna görə, kim testlə keçirdi, 300 nəfər qəbul idi. Yerdə qalan tələbələrin hamısı pul. 30 bal toplayan da, 200 bal toplayan da, hamısı pulla. Keçirdilər, hansı fakültəndə istəyirdilər, o fakültədə də otururdular. Təbii ki, indi səbəblər də fərqlidir. Bir də ki, axı bu dələduzluğa zəmini sosial bərabərsizlik yaradır, cəmiyyət yaradır. Adam baxır ki, filan kəs belə yaşayır, belədir, deyir ki, bəs bu niyə elə yaşamasın? Təbii ki, o hansısa maddi rifahı əldə eləməyin yolu da düzgünlüklə biraz uzun çəkir. Fikirləşir ki, hansısa dolayı yol tapsın. Bizim riyaziyyat informatikaya o vaxtlar, təzə vaxtları 500 manatdan, 500 dollardan 2000 dollara gedir. Riyaziyyat informatikaya biraz axınaz idi. Məsələn, riyaziyyat informatikaya biraz dəqiq elmiydi, çox-çox yaxşı mənimsəyə bilmirdi. Ona görə də o fakültəyə qiymət az idi, axın da az idi. Müəllim cildində olur, alim cildində olur, professor cildində olur. Yəni, bax, cilddən cildə girirlər bunlar. İnsanlardan pul alır, səni işə düzəldirəm, necə inandırırlar, küllü miqdarda pulları mənimsirlər ən çox. Ondan sonra insanların qızıl ziynət əşyalarını alırlar ki, məsəl üçün, biz bu, sənin bu qızılın, bu ziynət əşyalını baha qiymətə satarıq, səni varlandırarıq. Ondan sonra, nə bilim, iş görürlər müxtəlif cür, nazirliklərlə əlaqəmiz var, daxili işlər nazirliyin, daha doğrusu daxili işlər orqanlarında bizim adamlarımız var, sizin hansısa məsələnizi həll eləyərik. Bax, böyük bir baskı var. Çoxdur, bunların sayı çoxdur və ziyan çəkən insanların da sayı çoxdur və məndə olan məlumata görə bugün biz məsəl üçün qeydiyyatını aparsaq məhbus həyatı yaşayan insanların hansı səbəbdən yəni ki, məhbus həyatı yaşamağa məhkum olmalarını araşdırsaq, yəni bu rəsmi yəni, rəqəmlərdir, mən bunu öz başından demirəm, çox böyük hissəsi dələduzlardır. Rəhilə xanım deyir ki, gördüyü işin qanunsuz olduğunu özü çox yaxşı başa düşürdü. Amma böyük bir təhsil müəssisəsində hər kəsin bildiyi bir işin nə vaxtsa təhlükə olacağını heç ağlına belə gətirməyib. Biz hamımız bilirdik ki, bu qanunsuzdur, ancaq deyirdilər ki, yuxarıdan icazə veriblər, belə olmalıdır. Mən bilirdim ki, bu universitetin axırı olmayacaq. Ancaq niyə yalnız işləyirdik? Məlum var idi 100 tələbə, məlum var idi 200 tələbə. Hamısı bilirlər, orada işləyirik, gətirib otaqda verirlər, bizdə lazım olan yeri verirdik. Məsəl üçün, o universitetdəki işləyən xanım məndən inciməsin, hal-hazırda yəqin ki, o da baxacaq. Bax, deyirdi, bilirəm qanunsuzdur. Deyir, oğlanlarım da məndən deyir, təəccübləndi. Niyə etdiyimi bilmədim. Ziyalı xanım idi. O özü günahkardı bunda. Yəni, o şuurlu şəkildə buna gedirdi. Başa düşürsünüz? Şuurlu şəkildə bilirdi ki, nələrsə qeyri-qanun idi, buna gedirdi. Burada, məsəl üçün, həmin insana biz necə bəraət qazandıra bilərik? Kaş ki, orada olmayaydı o cür ziyalı xanım. Kaş ki, olmayaydı. Yəni, bu insanları əslində çəkməklə siz böyük bir iş görürsünüz. Digər bugünkü gün respublikamızda müxtəlif iş tutanlar, müxtəlif vəzifə tutanlar qoy əslində baxsınlar, bir anlıq fikirləşsinlər, bir anlıq dayansınlar, şeytana uymasınlar, məsuliyyətini bilsinlər ki, mən insan övladına yaraşdırmıram dəmir barmaqlığı, nəinki xanımı. İndiki zamanada görürsünüzmü, insanlarda çox etibarsızlıq yaranıbdır. Etimad eləmirlər inteligensiyaya, müəllimlərə, həkimlərə, ziyalı təbəqəsinə. Bax, əslində, bax, onun kimi insanlardır. Təbii ki, söhbət burada təkcə o icraçı biri olubdur. Gözə görünən olubdur. Onun arxasında, indi biz bilirik kimlərdir kimi, amma o vaxtı, o qurban gedən vaxtı çox heç bəzi bilmirlər bunun arxasında kim durur, kimin qurbanına çevrilir. Amma hər halda onun özünün suçu çox böyükdür. Əslində, onların suçu təkcə maddi pulun mənimsəməyi deyil. Bax, o keçmiş rektorun və onun kimi dələduzların, onların çox böyük mənəvi günahı var cəmiyyət qarşısındakı. Onlar məhz müəllimlik kimi müqəddəs adı ləkələyən insanlardır. Onlar yəni bu cəmiyyətin inamının itirir. İnam ən gec əldə olunan bir şey. Pulu qaytarmaq asandır, inamı bərpa eləmək çətindir.
Lakin elə bir gün gəlir ki, həm Rəhilə xanımın, həm də bütün universitetin qanunsuz əməlləri ortaya çıxır. Bu zaman ədalət məhkəməsindən qaçmaq mümkünsüz olur. Nəticədə Rəhilə xanıma 10 il 6 ay azadlıqdan məhrum etmə cəzası kəsilir. Kim qeyri-qanuni yolla girib, yəni aşağı balını toplayıb, testlə qəbul olunmayıb, onlar hamısı əsgəriyə getsinlər. Ondan sonra biraz başladı qəbul azalmağa. Yəni ki, bunlar deyirdi ki, biz daxil olub oxuyarıq, ancaq gördülər ki, daxil olan kimi bunlar əsgəri aparırlar. Ondan sonra axın 11-də başladı azalmağa. İnanmıcı azaldı. Məndən 3 nəfər, biri Füzulidən idi, biri Gəncədən, biri də Bakıdan. Ki, bizim uşaq əsgəriyə aparacaqdılarsa, biz niyə onları 11-də qoyurduq? Bizim pulumuzu qaytarın, həmin momentdə mən onların pulunu qaytardım, ancaq biraz gec oldu da qaytarmağım, onlar şikayət elədilər və məni tutdurdular. Qoyun məni bəziləri sərt bilməsinlər, amma siz bilirsiniz, bu son neçə ildir ki, dələduzluqla bağlı mənim icraatımda çox sayılı işlər var. Çoxlar deyir ki, mən günahkar olmamışam, mən də özüm də qurban olmuşam, məni də pis vəziyyətdə qoyublar. Mən demək istəyirəm ki, siz görürsünüz ki, gün axşamacan televiziya bunu danışır, kütləvi informasiya vasitələrlə siz bundan danışırsınız. Mən bilmirdim belə olacaq, mən fikirləşirdim ki, yaxşı olacaq. Qanunu bilməmək məsuliyyətdən azad etmir. Hər kəs bilir ki, dələduzluq maddəsi, əgər orada iştirakçılıq varsa, əgər ilk dəfə deyilsə, bu ən ağır maddələrdən biridir. Onun yuxarı həddi 7 ildən 12 ilədəkdir. Bu ən ağır, baxın, 7 ildən 12 ilədək azadlıqda məhrum etmə nə deməkdir bir xanım üçün, misal üçün? Əlbəttə ki, həmin o xanım işləyirdi universitetdə, bax ona da demək istəyirəm. Əlbəttə, o bilirdi ki, bunun gecə sonu var. Başa düşürsünüz, bunun sonu yoxdur. Ümumiyyətlə, dələduzlar bilə göstərir ki, mən demirdim, ha, gəl. Mən neçə dəfə imtina elədim bu insana bu xidməti göstərir. Özü əl çəkmədi, özü istədi. Bəli, axı dələduzluğun da var aktiv növü, pasiv növü, dələduzluğun var etibardan suyu istifadə eləmək, aldatmaq. Müxtəlif üsulları var. Onlar elə bir psixoloji səhnə qururlar ki, məsələn, gəlir siz, kimsə gəlir həmin bir insandan, 100 manat pul götürür. Qaytarır, vaxtından bir 15 gün qabaq qaytarır, 110 manat qaytarır. Sonra 200 götürür, 250 qaytarır. 300 götürür, 500 qaytarır. Belə-belə bir adamdan yox, biri çevrədən, bir neçə adamdan. Elə-elə etibara daxil olur. Və günlərin bir günü əlim yandıda gəlir ki, bəs çox gözəl bir iş var. Çindən böyük məbləğdə malı aparmalıyıq Rusiyaya, milyardlar qazanacaq. Özü də elə qəşək olar o biznes planı hazırlayıb qoyurlar insanların qabağına. Adam da fikirləşir ki, neçə ildir bunu tanıyıram, artıq 2-3 ildir bu belə etibar qazanıb. Mənim yanımda, flankəs müəllimin yanında, bəhmənkəs müəllimənin yanında. Artıq ona inanmaq olar və elə axırda ümumi böyük bir məbləği götürür və insan aradan çıxır. Rəhilə xanım deyir ki, bugün övladları ailəsi qarşısında gözü kölgəlidir. Axı onlar analarının hansı bir işin içində olduğunu bilməyiblər. Yeri gəlmişkən, Rəhilə xanımın övladları vətəndaşlara dəyən ziyanı şəxsən ödəyiblər. Oğlum Kiyevdə yaşayırdı, mənim həbsimi bilib gəldi. Və bayırda o İranını da tapdı, o üç nəfər tələbənin atasını da tapdı. Notarial qaydada 36 mini ödədi, gətirdi burada, qeydiyyat şöbəsinə verdi. Mən üzərini çıxartmışam özümdədi. Məhkəmənin gedişatı vaxtında 280 manat məhkəmə xərci qoymuşdular, onu da ödədim. Belə nə şikayətçim var? Heç kimə borcum yoxdur, müdiriyyət də bilir, hansı bilirlər. Borcum da yoxdur, şikayətçim də yoxdur. 280 manat məhkəmə xərcimizi ödəmişəm, 36 min dollar borcu da ödəmişəm. Rəhilə xanım özü də dələduzluq qurbanı olduğunu və hələ də ədalətin öz yerini almadığını düşünür. Çünki bu işlərin arxasında dayanan, hazırda beynəlxalq axtarışda olan Elşad Abdullayev azadlıqdadır. Zupun hamısını verirdik ora, rektora verirdik. Oradan da məsəl üçün 200 idi, 300 idi, nə idi bir tələbədə, onu da bizə verirdik. Bəzən iri balıqlar, həm şaxırda balıqları qurban verirlər. Yəni, bəzən hansı insan görürsünüz, kimsə dələduzluq edir, aldadır. Amma xəbəri yoxdur ki, özü daha bir ağıllı bir figurun oyuncağıdır, marionetkasıdır. Pul başqasının cibinə gedir, amma dəyənək başqasının başına dəyir. Ona görə də suyu da üfürə-üfürə içmək lazımdır indiki zamanədə. Üzünü gizlətmədən müsahibə vermək istədiyini deyən Gülnaz Məmmədova isə alınaçıq bir olduğunu deyir. Axı, o düz 4 il Qarabağ döyüşlərində vuruşub. Mən pamba zavodunda işləyirdim, Sabirabad rayonu pamba zavodunda.
Nəsə getdim, direktora gəldim ki, gedib Qarabağa getmək istəyirəm. Dedi, gedə bilərsən. Getdim Sabirabad rayon hərbi komissarlığına ərizə verdim. Və oradan da 1991-ci il aprel ayının 22-sində getdim Qarabağa. Apardılar daha doğrusu 120 nəfər kişi xeylaq idi, bir də mən qadın. Getdik Ağdam bölgəsinə 863 nömrəli hərbi hissiyə. Hərbi hissiyə getdik, deməli 1991-ci il oktyabrların 30-sında Ağdam rayonu Fərrux dağı deyilən yerdə müharibə gedir. Ermənilər üçün bizə tərəf gəlir. Orada mən yaralandım. Birinci dəfə orada yaralandım. Elə hələ mən də qəlpə qıçımdadır. 1995-ci il may ayının 30-una qədər mən Ağdamda olmuşam. Ağdamın özündə yox ha. Ermənilər gəlib, biz geri çəkilmişik. Ermənilər gəlib, biz geri çəkilmişik. Yəni bu müddətə qədər mən orada olmuşam, əlimdə də sənədlərim var. Hamısı sənədlərim əlimdədir. Bəli, erməni öldürmüşəm. Yaralıları çıxartmışam, bir 40 nəfərə yaxın meyitləri çıxartmışam, aparıb rayonlarda baxıb paylamışam. Lan mən Gülnaz deyirəm sözü. Hamı da indi televizora baxsa hamı deyəcək ki, həmən qadındır. Çoxlarım da valideynləri çox-çox sonra mən minnətdarlıq elədi ki, qoymadım bizim də uşaqlarımız erməni əlinə keçsin. Əgər mən erməniyə nəsə eləmişəmsə, mənə cəza verəcəklərsə, mən hazıram. Amma eləmişəm. Erməninin qulağını da, burnunu da kəsib, gətirib iş yerimdə, pambıq zavodunun qapısından asdırmışam. Qadının cəza çəkmə müəssisəsində olması isə rəfiqəsindən borc pul alıb geri qaytara bilməməsi ilə bağlıdır. Bu pulun məbləği isə nə az, nə çox. Cəmi 960 manatdır. 960 manatdır, bəli. Öz tanışımdan ehtiyacım üçün almışam. Kasıb olduğuma görə verə bilməmişəm. Dəfələrlə də demişəm ki, verəcəm imkanım yoxdur. O da mənə dirənib ki, bütöy verməlisən. Mən az-az dedim, o yer durmadı. Lap o sosial yardım kartını da apardım, verdim. Müsəndiqin əliyinə yenə qaytardı mənə. Ki, inanmıram, onda pul yoxdur. Sonra köçürdü apellyasiya məhkəməsindən Şirvan şəhərinə. Orada da iş gedə-gedə, mayın 12-sində hə, özüm şöbəyə getmişdim, Sabirabad rayon polis şöbəsində işim var idi. Oradan məni tutdular, saxladılar, gətdilər Kürdəxaniyə. Mayın 12-sündən də buradayam, cəza çəkirəm. Öz cəzamı çəkirəm. Mən demirəm, mənə yalandan nəsə eləyiblər, xeyir. Mən bu işi törətmişəm. Dələduzluq maddəsinin tərkibi bambaşqadır. Borc, əgər kimsə kimdənsə borc alırsa, bu notarial qaydada borc müqaviləsi deyilən bir şey var. Sazişlərdən biri də borc müqaviləsidir. Yəni, sazişlə notarial qaydada mən filan kəsdən borc alıram. Ödəmədiyim təqdirdə həmin o borcum filan əmlakıma mı yönəldilsin, filan bir qaydada mı tutulsun, filan hesablanmayla tutulsun, bu bambaşqa bir şeydir. Biri də var ki, bir kəs, digər kəsi aldadır, hansısa biznesə inandırır və yaxud işə düzəltmək adı ilə deyir ki, get mənə filan məbləğdə, külli bir miqdarda 10 min manat, 20 min manat, ən qədər məbləğ bir manat sayır ki, mən sənin qohumluğu, övladığı, qızıvı, oğluğu filan yerə işə düzəldəcəm. Get gəl başlayır, zəhlər başlayır, filan kəs danışmaq istədiyim insan ölkədə yoxdur, məzuniyyətdədir, filan-filan səbəblər xəstədir, uzadılma ki, iz itirilsin, üstündən bir zaman keçsin. Əslində, heç o insanla həmin insana salam bələki belə yoxdur. Burada həmin insan aldadılır və sözü gedən güya ki, işə düzəltmək adıyla götürülmüş məbləğ el dili ilə desəm atılır, atıldı, yoxdur pul. Haradasa bir il qabaq almışdım. O mənə demişdi ki, haçan olsa qaytararsın. Mən o haçan oldusuna görə götürdüm. O da gəldi dirəndi ki, tez elə bir günə. Oğlum məktəbə girir, nəm neyiniz, nə qayırır. Mən də dedim, verə bilmirəm də. Evdə də xəstəm var, görürsən, gəlib, görürsünüz də. Dedi, yox, səndən şikayət eləyəcəm. Məyləb də mənə zarafat eləyir, dedim, ged elə. Mən almışam, deyirəm, verəcəm. Demirəm ki, verməyəcəm. Az-az durmursan. Və mən neyinə məliyəm? Pütöy də mənim yoxumdur. Çoxdan da mənim evim də yanıb, heç nəyim yoxdur, mənim evim də yoxdur, yəni heç nəyim yoxdur ha. İndi mənim uşaqlarım çıxsa küçələrdə qalacaq. Kimsə evin yəsi, evim verib ki, nə vaxta qədər qalırsan, qal. Söhbətlərimiz zamanı belə məlum oldu ki, istintaq materiallarında Gülnaz xanımın həmin məbləği borc kimi götürüldüyü yazılmayıb. Belə ki, o xadimə kimi çalışdığı müəssisəyə rəfiqəsini işə düzəltmək adı ilə ondan pul alıb. Təbii ki, Gülnaz xanım bu iddianı rədd edir. Süpürgə süpürürdüm, kimsə göndərir də adam ki, gəlsin mənim həyətimi, bacamı, ayıb dör, mən utanmıram ona görə. Süpürsün, təmizləsin, hansısa bir idarəyən, qabaqın, yadın, gedib süpürürdüm, pulumu alırdım. Gətirib balalarımı, demirəm, çörəyən alırdım.
suyunu alırdım, o besliydi. Nəvəm iki gün idi nişanladım, geldim düştüm bura. Hər hansı bir işe düzeltmeyle bağlı. Aslında burada o aldadan insanlar qədər, aldadılanlar da günahkardır. Bilirsiniz niye? Məndən incimesinler. Siz bilirsiniz biz hansı dövrdə yaşayırıq. Hansı ağılla siz bir kəsə dövlət qulluğu deyilən bir şey var, universitetler var, test deyilən bir şey var, sınaqlar var, keçidlər var. Hansı ağılla siz filan qədər məbləğdə filan kəsin qohumudur, filan kəsi filan kəsin yerlidir, mən ona pul verəcəm, məni işə düzəltsin, oğlumu hərbidən saxlasın, balamı universitetə düzəltsin. Aldadılanların da özündə çox büyük günah var. İşlərə baxanda biz hisslərimizi mütləq məcbur olub kənara qoymalıyıq. Ki obyektiv qiymət verməliyik. Amma burada bir mənəvi tərəf də var da, bilirsiniz, o qadın deyir ki, oğlu xəstə idi. Təbii ki, onun düzgün sığortası olsaydı, onun düzgün yardımı olsaydı, o ələlxüsus Qarabağ veteranıdır. Əgər o Qarabağ əlillərinin adı bu dəqiqə hər yerdən hallanır. Hər mənfi yerdən bəzən görürsün ki, onların adını halar. Müğənnilərin artistləri, sütün yorulukları, haradan dindirirsən, biri gətirir yalandan kağız ki, hə, belə belə. Amma həqiqi Qarabağda görürsün, əziyyət çəkən insan oğlunu müalicə eləmək üçün. Mən inanıram ki, o qadın yalan danışıbdır bəlkə də. Mən inana bilərəm ki, o qadın gedib aldadıbdır o birisini. Ki işə düzəldirəm. Amma səbəb nə olubdu? Səbəb oğlunun xəstəliyi olubdu. Gülnaz xanımla söhbətimdən sonra şəxsən məndə belə bir sual yarandı. Məhkum vətəndaşlara dəymiş ziyanı tamamilə ödəyibsə, onu azad etmək olmaz mı? Hüquqşünasımız bu suala da aydınlıq gətirdi. Çıxmaq hüquqları deyilən bir şey yoxdur. Əgər bu insanlar hüquq mühafizə orqanları tərəfindən bu maddə ilə əgər cinayət işi başlanıbsa, təqsirli bilinibsə, zərər çəkmişlər müəyyən olunubsa, zərər çəkmişlərin əgər bu, necə sizə deyim, dəymiş zərər ödənilirsə, o işin gedişatında, məhkəmə istintaqında da artıq araşdırılır. Başqa nə kimi onun əməllərində başqa bir qanun pozuntusu var mı? Bu, yəni orada bir şey necə, istintaq elə bir şeydir ki, həm istintaqda, həm məhkəmə istintaqında bizim indi bu sürətə çatdıra bilmədiyimiz, bu müsahibə çatdıra bilmədiyimiz çoxsaylı məqamlar var. İşin gedişatından, işin hallarından, zərər çəkmiş şəxslərin sayından, məbləğdən, həddindən artıq çox şey asıldı. İlk məhkumluğu, son məhkumluğu, çox faktorlar var. Dözə bilmirəm. Demirəm, bura çox yaxşıdır, hər şey yaxşıdır, Allaha and olsun. İmtihası budur ki, dözə bilmirəm. 59 yaşım var, gəlib düşmüşəm mən bura. Səhv ucubatından düşmüşəm, pis adamların ucubatından düşmüşəm bura. Mən bu qədər döyüşüb, can qoymuşam torpaq yolunda, bir evə layiq döyürəm. 960 manata layiq döyürəm mən. Düzdür, indi o deyir ki, mən 960 manata görə mən 3 il ya 2 il niyə azadlıqdan məhrum olunmalıydım? Amma bilirsiniz, orada məbləğ söhbəti getmir. Məbləğ söhbəti getmir. Əgər sən istənilən halda kimdən sonra məbləği götürüb işlədiyin qurumda, mən həmin qurumu adlandırmaq istəmirəm, işlədiyin qurumda kimsə işə düzətmək adı ilə süpürgəçi ola buna imza atmasansa, əzim, sən istənilən halda əməlində cinayət tərkibi var. Sən məbləğə, bəyən dələduzluğun, bəli orada külli miqdar deyilən bir şey var istintaqda, amma indi mən o prizmadan yanaşmıram. Yəni, fakt olaraq qalır, cinayət cinayətdir. Sən kimisən etibarına suistifadə edərək həmin insanı aldadırsan və əlbəttə ki, sən Respublikamızın qanunlarına görə məsuliyyətə cəlb olunmalısın. Əvvəl əvvə təcrübəsiz olan vaxtlar, oturmuşam gözümün yaşını tökmüşəm, ağlamışam mən ondan. Demişəm ki, siz onu şərliyirsiniz, ola bilməz. Qarşı tərəf məsələn ki, biz gedib çəkirik. Və mən demişəm, mümkün olan bir şeydir əvvəl-əvvəl təcrübəsi olan vaxtlarımda. Və sonradan, məsəl üçün, o adamın içizi açılanda, mən hətta elə bir vəziyyətə düşmüşdüm ki, yanımdadır. Elə bir hala düşdüm ki, mən, məsəl üçün, səhətimdə çox ciddi problemlər yarandı. Mən inana bilmirdim, o 75 yaşlı, ax saçlı anayam, belə, məsəl üçün, indi mən detallara qədər danışa bilmirəm. Yəni, elə bir dənə duzluq faktı var idi ortada ki, heç kimin ağlına gələ bilməz. Yüzü mən oturan fikirləşəm, ağlımdan belə keçirməyən bir dələduzluq idi. Adını və üzünü bizdən gizlədən daha bir məhbus qadın, dələduzluq maddəsi ilə ona kəsilmiş 8 illik cəzanın hələ cəmi 2 il 9 ayını çəkmiş Aysel. Qadın özü də dələduzluq qurbanı olduğunu deyir, həm də yad birinin yox,
öz həyat yoldaşının. Şəxsən heç bir şey gözləmirdim. Yəni oradan mənə nəsə qalsın, ya dolanışığım pis olsun, oradan mənim üçün pul qalsın, yox. Bunun heç birinə ehtiyacım olmur. Özümün ayrı evim də olub. Yəni işlədiyim yerlə hər cür özümü təmin eləməyə pulum da olub, imkanım da olub. Gəzmişəm də o qazandığım pulla da, yemişəm də, içmişəm də. Sadəcə olaraq yenə deyirəm ailəmi itirməmək üçün. Aysel deyir ki, həyat yoldaşını heç vaxt sevməyib. Onunla yalnız atasının təkidlərinə görə ailə qurub. Öz sevdiyi isə olub. Lakin onların qovuşmasına da elə atası maniyələr yaradıb. Mənim özümün istədiyim insan olubdur. Yəni, 28 yaşımda ailə qurmağımın səbəbi sırf o olub. Yəni, sona kimi mübarizə apardım ki, o insanla mən ailə qurum, icazə vermədi. Hər cür şeylə bəli, qarşımı kəsdi. Aysel ittiham olunduğu dələduzluq əməlinin nədən ibarət olduğunu təfsilatı ilə bizə danışdı. Yoldaşımın məsləhətinə, sözünə qulaq asmışam. Satmaq üçün özümüzün ailəvi tanışımız. 8-9 il mənim anamdan bir yerdə çörək kəsən qadından qızıl almışam, vermişəm satmaq üçün. Yəni, əvvəllər razı olmamışam, çünki alverlə heç bir əlaqəm olmayıb. Nə ailəmdə alver eləyən olmayıb, nə özümün alver deyilən bir şeydən anlayışım olmayıb. Ailəmdəkilər də hamısı ali təhsil adam olub, qardaşlarım, atam, anam hamısı. Yəni, razı olmamışam əvvəl 2-3 dəfə. Sonra nə bilim, nələrsə gözümün qabağını aldım, haradasa gördüm ki, ailəmi məndən inciməyi, mənə inanmırsan, mənə davayı eləmirsən. Alaram, satda qaytarmaram. Bu şeylər çox fikirləşdim. Axır nəticə, yenə də bir növ belə desək, ailəmi qorumaqdan ötürü elədim ki, alım verim, satsın. Aldım yoldaşıma satmaq üçün verdim. Razılaşdıq ki, belə desək, kredit kimi də bir növ. Aldığımız miqdar tam belə dövlət qiyməti ilə yarısı idi pulun. Amma ki, razılaşdıq, ay bay, biz satacaqdıq hər aldığımız qızıl əşyasını. Aylıq-aylıq pulunu verəcəkdi. 2 ay, 3 ay oldu. Məsəl üçün, vaxtı-vaxtında satıldı, qızıl verildi. 2-3 aydan sonra, yəni, hər ayın ki, vaxtı var idi, vaxt qoymuşdu bizə ki, həmin aylar biz o pulu verməliyik. Vaxt çatanda ləng idi. Soruşanda ki, niyə belə də ləngidə axı bu vaxt verməliyik, hə olacaq, hələ pul yığmamışam, 1-2-3 ay da 2-3 gün keçsin, mən düzəldəcəm. Amma qadın razılaşmırdı, yəni əvvəldən bizim razılığımız olmuşdu ki, 3 gün, 1 ayda elə bir 3 gün, o günlər ərzində biz bu pulları ödəyərik. Məhkum deyir ki, qızıl satışı onun qarışdığı və iştirakçısı olduğu tək əməl deyil. Mən 3 ay idi. Ailə qurduğum anam rəhmətə getdi. Anam rəhmətə gedindən sonra çox pis bir xəstəlik keçirdim. Yəni, yataqda qalmaq məcburiyyətində qaldım, xəstəxanalarda yatdım. Ondan sonra evimdə yəni, mənə kömək eləyən qadın var idi. Birinci dəfə o qadınla aralarında söhbət olmuşdu ki, bu dövlət işində işləyirdi. Yəni, tanımış bir nazirliklərimizin birində işləyir, zabit idi özü də. Ha, ona müraciət, onunla söhbət əsasında deyibdir ki, o bacımın uşağını işə düzəldə bilərsən. Boyun olub ki, bəli, düzəldə bilərəm. Mənə deyəndə düzünü, mən birinci elə qadına sözüm olub ki, mən qarışmıram, mən neydir, mən o nazirliyin işçisi deyiləm, nə oradakı vəziyyətdən. Halı deyiləm də, bəlkə də düzəldə bilər, bəlkə, amma yəni mənlik deyil, mən qarışmıram, özünüz bilər, istəyirsiniz verin, istəyirsiniz vermirsiniz. Amma səhər nəsə bir şey olandı, yəni mən yenə dedirəm, cavabdeh deyiləm. Bu qadından pul almışdı, əlavə yəni tanıdığımız adamlar var ki, hansı ki, ailəmizə, evimizə gedib gələn insanlar var ki, bunlardan pul almışdı, nə işə düzətmək adı ilə olub, düzəldəcəm bu yerə aparıb sənət yığmışdı, nələr eləmişdi. Bir sözün. Ancaq belə deyək də, o şeylər də evimdə olub. Gəlmişəm, qapı döyülüb, gətirib bir topa kağız veriblər, üstündə pul veriblər. Bu çatacaq yoldaşınıza almışam, qoymuşam. Amma gələndə, soruşanda səbəbin deyib ki, yox, narahat olma, belə olacaq. Belə. Amma haradasa içimdə əvvəldən qorxu olubdur. Polis məntəqəsində sorğusalla cəlb olunduqdan sonra qadın anlayır ki, düşdüyü vəziyyət heç də asan deyil. Elə əsl problemlər də məhz bundan sonra başlayır. Elə vəziyyətə gəldi ki, şikayət oldu da bizdən.
bizdən şikayet oldu, bizi polis şöbəsinə dəvət elədilər, getdik. Getdik, gedəndə yoldaşımla bir yerdə getdik. Əvvəl orada yəni heç bir şey, heç bir problem yaşanmadı. Dedi, hə, yaxşı, indi olub bir gün, iki gün gecikmə, düzəldib verəcəyik, pul yığılmayıb belə. Oradan gəldik, yəni hardasa bir həftə, 10 gün bizə müddət verdilər. Gələn axşam, yəni özümü çox pis hiss edirdim. Hardasa o polis də belə deyək, getdiyim yerdə də üzümə mən başqa-başqa şeylər vurdular. Yəni orada olmağıma görə özümü çox pis hiss elədim. Gəldim evdə, mən yataq otağımız dolandı, başqa bir otaqda. O moment mən bildim ki, yoxdur yoldaşım. Çıxdım bayra gecən o vaxtı otaqdan, otaqda olmama mən qəribə gəldi. Yəni inanmırdım, gözləmirdim ki, nəsə belə bir şey olar. Bir gün, iki gün zəng çatmadı telefonuna, valideynlərinə bildirəndə nə aparırdı. Mənə hədə qorxu gəldilər ki, sən eləmsən, sən bunu hansı yola dəvət eləmsənsə, hə, bu belə elədi, neynədi. Amma çox sonralardan məlum oldu ki, yəni anasının da əli olub bu işdə, qurulmuş planlı bir iş olubdur. Mənim işim praktikadır, insanların içərisində. Bu günlərim məni çox yandıran bir məsələ var ki, qadınlar zəif bənddir cəmiyyətimizdə. Qadınlar güya emansipasiya istəyirdilər, işləmək, cəmiyyətə qatılmaq, amma onlara cəmiyyətə izin verib buraxan qüvvə, onların həyat yoldaşları deyim, atalarımı deyim, yenə də onları zərbə altına qoyaraq buraxdılar. Fikir verin, nə qədər bir deyil, beş deyil, nə qədər cinayət hallarında ər, əclaf, binamuz çəkilir. Heç vaxt Azərbaycan ailəsində hər şey ola bilər. Kannibalar var cəmiyyətdə, insan qanı içənlər var cəmiyyətdə, öz uşağını öldürənlər, öz uşağını hamilə qoyan atalar var cəmiyyətdə, özü də az da deyil sayıları. Amma heç vaxt mən inana bilmərəm bu cəmiyyətin içində işləyən bir insan kimi, insanların psixikasını işləyən bir insan kimi ki, qadın o işləri görə və ərinin xəbəri olmaya bunlardan. Müəyyən miqdarda ödəyə bildim, hansı ki gücüm çatırdı, həmin vaxtı o pulu ödəmək işləmirdim, yəni valideynim gizlətdim əvvəl, istəmədim də ki, bilsin. Elə bir dənə qızıl söhbətini bildilər, ona da ki, məbləğ çox idi. Ödəməyə 76 min manat. İstintaqda tək öz adının hallandığını deyən Aysel, keçmiş həyat yoldaşının yalnız şahid qismində məhkəmədə dindirildiyini bildirir. Şahid qismində də gəldi, ifadə də verdi, mən işimin təzdəndən getməyə neyniyim? Nə qədər eləyirdimsə də alınmırdı. Mənim zərər çəkmişim da, məhkəmə gedəndə, məhkəmə ifadəsində dedi ki, bunun anası, belə deyək də, qaynanam pul təklif eləyib mənim zərər çəkmişimə ki, biz sənə bir belə pul verəcəyik, mənim oğlumun adını çəkmədi. Denən qıza vermişəm, qoy qız tutulsun, getsin, biz sən pulu ödəyəcəyik. Yəni, mən tutulandan çox müddətlərdən sonra mənim zərər çəkmişimlə mənim telefon danışığım oldu. Telefon danışığında o mənə dedi ki, belə bir şey olubdu. Tavcı artıq gec idi, hökümün doxunmuşdu, hər şeydə qalmışdı arxada. Yəni, nə itirdimsə, mən itirdim. Bugünkü gündə də gəzir. Ən azından belə, mən onun işlədiyi nazirlikdə dəfinlə oldum. Məhkəməmdə, prosesimizdə oldu ki, durub deyən oldu ki, bəli, buna vermişəm. O insanlar, dələduzlar, bir kəsi əgər o kiməsə zor tətbiq etsəydi, onun maddəsinin üstünə başqa maddə də əlavə olunardı. Baxın, dələduzluqdur. Bu insan yalnız dil qabiliyyəti ilə, hərəkətləri ilə aldadır. Zor bir tədbiq eləmir, yenə də deyirəm, başqa bir orada zorakılıq olsaydı, həmin maddənin üstündə başqa bir maddə də gələrdi. Amma bu insan, aldadılan insanların da özündə çox böyük günah var. Şəffaf yolla iş üzü görün, şəffaf yolla, qanuni yolla işə düzəlin. Mənim zərər çəkmişimlə mən hansı ki, əsas bizdə hal-hazırda rol oynayan o qızıl satan qadındır. O dedi ki, razılaşdı mənimlə ki, yəni mən dedim ki, ay bay, sən gözlə, yavaş-yavaş ödəyərik, razılaşarım. 4 ay müddətində elə bir ki, razılaşdıq. Yəni, qardaşım kömək elədi, yəni, özümün belə desək ki, 11 ayın gəlini idi. Evimdə olan təzə əşyamı mı deyim, qızı zinət əşyalarımı deyim, hamısını satıb ödəyirdim. Məcbur idim də ödəmək. Kiminsə haqqını yemək məncə düz olmazdı. Mənim üçün o, belə deyim, bir nonsens, bir yenilik deyil. Çox adət olmuş bir şeydir ki, yazıq qadının adına hətta ən yaxşı bir halda bankdan pul götürürlər, ən yaxşı bir halda harasa imza attırırlar. Çox geniş yayılmış bir halda o qadın, bəli, ərinin
bir namusluğumun, bir qeyrətliyinin qurbanıdır. Və bu sözü mən tam əminliklə deyirəm. Laf tutalım, ərin xəbəri yox idi. Axı biz Azərbaycanda yaşayırıq, biz başqa ölkədə yaşamırıq. Azərbaycan mentalitetini laf bir qələtdir, eləyibdir. Amma axı doğrudan da qeyrəti olan ər qadınını belə zərbə altına qoymazdı. Axı laf çıxardı ki, mən eləmişəm. Çünki o adam düz adam olsaydı, heç doğrudan da cinayətkar yoldaşı olsaydı, o öz üzərinə götürərdi. Aysel'dən övladı olub-olmadığını soruşdum. Axı o söhbəti zamanı istintaq ərəfəsində hamilə olduğunu demişdi. Polisə şikayət veriləndə 6 aylıq hamilə idi. Bitirdim də uşaqlarımı. Keçirdim həyəcanlarımı, nə bilim, əsəbdənmi, qorxudanmı. Danışıq dili ilə desək, qarğış eləməyi sevməmişəm. Nə də onu dilimə, bəlkə də bugün yeganə gündür ki, mən onu dilimə gətirirəm. Çox şey itirdim. Ən çox mən acıdan bir anasızlığımdır. Bir də özümün, yəni ana olmağımı o insan mənim əlimdən aldı. Ondan məni məhrum elədi. Ona görə də ömür boyu. Yenə deyirəm, birinci dəfədir bunu dilimə gətirirəm, həmiş ürəyimlə keçirtmişəm, amma dilimə gətirirəm. Necə ki, mən övladımı itirdim. Yəni, o 6 ay hansı həvəslərlə mən o uşağımı dünyaya gətirməyini gözləyirdim. Onu o övlad hissindən, nə bilim, bir dənə istədiyim odur ki, ömür boyu həsrət qalsın. İmin ona, başqa heç nə istəmir. Aysel utanır, yalnız mərhum anasının adına görə. O biri qohumları isə onun üçün elə də vacib deyil. Elə deyəsən, onlar üçün də Aysel o qədər də əhəmiyyətli deyil. Axı bu illər ərzində bircə dəfə də onlar Aysel'i görməyə gəlməyiblər. Yəni, atam dindirmir bugünkü gündə məni, qardaşım dindirmir. Ümumiyyətlə, belə götürsək, itirənim, axtaranım yoxdur. İstintaq altında idim, il dönümündə belə. Qəbrini ziyarət eləmədim, ona görə də elə bir övlad kimi də özüm özümə nifrət eləyirəm. Yəni, anamın adına Allah, atamı deməzdim, çünki, yəni, real desəm ki, ailədə həməşə atamla anamın münasibəti, ən azından atamı həməşə acıqlı olmuşam. Anam ola başqa qadınla ailə qurmağı, bu şeyləri mən bağışlamırdım. Hər dəfə anama sual verəndə hiss eləyirdim anam bağışlayır. Amma mən bağışlaya bilmirdim. Ona görə də, nə bilim, atama görə peşman, belə deyim də ki, deyim, atamın adını batırdım, neynədim, yox, bu hiss yox. Amma anama layiqli övlad olmadım. Ən azından anam hüquqşünas idi. Hüquqşünas qadının cinayətkar övladı olmağı ilə barışmır. Lakin Aysel'in bugün də telefonla danışdığı, əlaqəsini itirmədiyi bir tanışı var, illər öncə sevdiyi həmin şəxs. Aysel deyir ki, sevdiyi ona görə hər şey edər, lakin məhbus gələcəklərini birlikdə görmədiyini bildirir. Ona da mən baş qaxınca ola bilərəm, ən azından. Elə bir ailənin uşağıdır ki, hər bir yerdə. Yəni, onda valideyni var, onda anası var, onda anasının arzusu var. O sevir, bəli, mən də sevirəm. Mən də istəmərəm ki, mənim sevdiyim insan haradasa məndən ötürü bir tənəni götürsün, kimsə ona desin ki, sən subay olula ailəli bir insanla ailə qurdun. Onu mən də istəmərəm. Yəni, haradasa bəlkə də mənim məhkum olub çıxmağım onun işi üçün də problem yarada bilər. Onu da istəmirəm. Onların içində elələri var ki, həqiqətən yazıqdır. Həqiqətən acınacaqlı bir haldır və digərləri də. Məsəl üçün, qadınların, necə deyilər, qadın həbsxanasında biz konsertlər mən təşkil etmişdim Noruz bayramı münasibəti ilə. Məsəl üçün, orada analar, oradakı xanımlar, mən dəhşətə gəlirdim, mən dəhşətə gəlirdim. İnana bilmirdim ki, bunlar belə cinayətlər törədə bilərlər. İnana bilmirdim, amma necə deyərlər, həqiqət nə qədər acı olsa da həqiqətdir. Mən xəbərdarlıq etmək istəyirəm. Daha doğrusu istəyirəm ki, insanlar ehtiyatlı olmağa daha doğrusu səsləmək istəyirəm insanları. Ehtiyatlı olsunlar, hər adama inanmaq olmaz. Orada mən başı bağlı xanım gördüm, orada mən ziyalı xanım gördüm. Mən əslində bunlarla üzləşirəm. Siz bunları cəmiyyətə göstərirsiniz və yaxşı da edirsiniz ki, o insanlar bilsinlər ki, bunun sonu bax budur. Hansı bir məbləğ bu qədər il azadlıqdan məhrum etməklə əvəz oluna bilər ki? Heç bir məbləğ. Belə bir fikir var, dələduzluqda ittiham edilən adam qədər onun qurbanı da günahkardır. Çünki əksər hallarda qurbanlar qeyri-qanuni yollara getməyə hazır olurlar və ya öz savadsızlıqlarının, cahilliklərinin, sadəlövhlüklərinin tələsinə düşürlər. Bir sözlə,
aldanmağa hazır olan adam olmasa, bəlkə aldadanlar da olmaz. Gəlin nə aldanaq, nə də aldadaq.